Biz yəni keçən dərsdə yəni firqələrdən danışanda ümumiyyətlə dedik ki, artıq yəni firqələrdə yəni şərq firqələrinə daxil olduq və dedik ki, ümumiyyətlə yəni şərqin özündə də artıq yəni bir neçə yəni batıl firqələr meydana gəlmişdi. Xüsusən də onların bəziləri yəni eramızdan miladın əvvəl yəni 405-ci illərində meydana çıxmış firqələrdir və keçən dəsə bu firqələrdən olan birincisi olan Budda firqəsindən danışıq və deyir ki, ümumiyyətlə bu Budda firqəsi əslində bir fəlsəfi bir yəni hərəkatdır və bunun necə deyərlər banisi olan da Siddhartha Gautama əslində məqsədi bu yeni bir firqə yaratmaq deyildi, hansı ki onun haqqında danışanlar deyirlər ki, bu 19 yaşında təxminən evlənmişdi və 26 yaşında boşanıb, ümumiyyətlə dağlara çəkilmişdi və həqiqi məqsədi yəni insanın nəfsini yəni çirkinliklərdən və başqa yəni istirablardan təmizləmək idi və bu da yəni dağlara çəkilib özlərinə yəni bir fəlsəfi bir ideologiya qurmuşdu özünə və həqiqi məqsədi insanları yaxşı eləmək, insanlara çətinlikləri aradan qaldırmaq, insanın bir mənə rəhmli olması, ondan sonra var dövlətdən, nazimiyyətdən üz döndərmək, yəni ideyası bu idi və bu ilə da bu insan artıq dünyasını dəyişəndən sonra artıq demək olar ki, Budda yəni təriqəti tamamilə dəyişmişdi. Artıq yəni ilk banisi bunu yaradanda, yəni düzəldəndə, necə deyək, inşa eləyəndə hansısa bir yəni təmiz ideologiya ilə düzəltməyinə baxmayaraq, yəni bundan sonra, ölümündən sonra demək olar ki, bu firqə artıq yəni tamamilə fəlsəfi yəni batıl bir firqəyə çönmüşdü. O dərəcədə yəni batilləşmiş ki, hətta yəni onlar onu Allahın oğlu ondan sonra adlandırmışlar. Həmçinin onun doğuşunla bağlı dedilər ki, güya hansısa bir ulduz meydana gəlib və hətta başqa ideyalar, əqidələr, fəlsəfələr formalaşırlar və bu cürdə demək olar ki, bu firqənin əsli əvvəlində olduğundan daha çox yəni fərqləndi. Düzdür, onların ilk dəfə düzəldənə əxlaqi tərəfdən yaxşı görünsələr də, yəni insanları yaxşı eləmək, var dövləti, şəhvətləri tərk eləmək, yəni təkəbbürlü olmaqdan üz döndərmək, insan özünü kasıbçılığa, aclığa öyrətsin və bu cür hallarla yaşamağına baxmayaraq və sonradan demək olar ki, bu firqə təxminən və bu gün özündə demək olar ki, çox batil bir yəni fəlsəfi, yəni ideya, əqidəyə formalaşdırdı ki, hətta o da dərəcəyə çatdılar ki, artıq həmən o Gautamanın özünü də artıq yəni ilahlaşdırırlar və şək yoxdur ki, yəni batil haqqında yəni danışmaq yəni çoxdur və biz sadəcə hər bir firqədən qısa bir məlumat veririk ki, yəni ümumiyyətlə insanda məlumat olsun ki, yəni hansı firqələr və hansı firqələr bugün yəni mövcuddur və xüsusən də şərqin özündə demək olar ki, bu günlərdə artıq yəni təkcə Hindistanın özündə yəni 800-dən yuxarı yəni ibadət növü var, yəni ilahları var və həmçində bu Budda təriqətin də, fəlsəfi bir təriqətin də yayılması demək olar içində, ondan sonra Taylandda, sonra Malibaridə, yəni Asiyada yəni olan dövlətlər var ki, Hindistanın özündə, o başqa dövlətdə demək olar ki, o çox sürətli yayılıb, hətta o dərəcəyə çatıb ki, yəni bunun davamçıları bugün yəni 600 milyondan yuxarı, yəni bu Buddanın yəni dalında yəni gedənlər var. Və bugünkü firqəmiz də inşallah əslində yenə də şərq firqəsindən biri olan firqələrdən, yəni biri olan hinduslardan yəni danışmaq istədik. Ancaq görünür ki, inşallah bugün biz elə bir məsələdən danışacağıq ki, ümumiyyətlə görürsən ki, axır vaxtlarda demək olar ki, hansı ki, bidət əhli yəni dəvəti çox yüksəlib və görürsən ki, disklər buraxmaq, məsəl üçün fərdi insanları mübahisəyə çağırıb, yəni zahirən olsa da, yəni haqları demək və bu cür hallar və görürsən ki, bəzi müsəlmanlarda demək olar ki, yəni artıq yəni şək şübhə yaradıb və ümumiyyətlə bu yöndə istərdik ki, az da olsa, yəni bəzi şübhələrdən danışıq və ümumiyyətlə bilmək lazımdır ki, yəni hamımızın əslində məqsədi istər ixvanı olsun, istər təkfirçinin, istər nə bilim kimin, hamımızın məqsədimiz əslində yəni mən zahirən belə götürəm ki, hamımızın məqsədi əslində yəni Allah Subhanahu taalanın yoluna yəni dəvət eləməkdir. Sadəcə bu günlər bu firqələr ki var, istər götür cəmaət təbliğ götür, sururlər götür, təkfirçilər filan firqələr götür. Sadəcə bunlarda məsəl üçün mənhəc demək olar ki, tamamilə ayrı-ayrıdır. Yəni biz əslində dəvət aparırıq,
daha doğrusu dəvət aparmağa çalışır. Necə Peyğəmbər sallallahu dəvət edir, necə sahabelər, necə tabinlər, necə ki, bugünkü əsrimizdə gördüyümüz, yəni sələflər bu dəvəti aparıblar və biz bu dəvəti, yəni uğrunda çalışırıq ki, yəni əsas məqsədimiz də, yəni dəvətdir insanların, yəni zülmətdən nura çıxmaq. O ki, qaldı insanlara təmiz ayırmaq ki, filan kəs münafiqdir, filan kəs aşağıdır, filan kəs yuxarıdır. Hələ o ölçü, yəni biz o səviyyədə deyilik ki, biz o cür insanları başlayaq ölçümü. Hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm də baxmayaraq ki, Məkkədə demirəm, Mədinənin özündə aralarında münafiq olduqları halda Peyğəmbər sallallahu onları izhar eləmədi, boyunlarını vurdurmadı. Niyə görə? Hətta deməsinlər ki, Məhəmməd yəni öz sahabilərin yəni qırıb çatır. Və bu gün də bizim əsas hamımızın, yəni yeganə məqsədimiz, yəni Allahın yoluna dəvət eləməkdir. Sadəcə həmən o firqələr ki var, onlar görürsən ki, haradasa, yəni Peyğəmbər s.ə.v-in yəni mənhəcini tərk eləyib, hansısa bir, yəni müasirlərdən deyə keçmişsə də kimisə bir mənhəcini götürüb gedirlər və onu da üstün sayırlar və baxımdan da onlar, o cür ləqəblər onlara verilir. Yəni, heç bir təkvirçi demir, mən təkvirçiyəm, o da yeri yerində özünü tovhid əhli adlandırır. Yəni, bəzi firqələr var ki, onlar öz ləqəblərin özlərinin boyunlarına götürməyə razıdırlar, ancaq bəzilər boyuna tamamilə yəni razı. Hansı bu günlər, məsəl üçün, cəmaat təkfir və hicr olanlar, yəni özlərini tovhid əhli adlandırırlar. Tovhid əhli yəni güya, yəni biz, yəni bugün hansısa bir məsələni deməməyimiz və yaxud da ki, onlara başqa cür başa salmağımız, güya yəni biz hansısa bir məsələni inkar edirik, onlar hansısa bir məsələni iqrar edirlər və baxımdan onlar yəni sırf tovhid əhlidir və o məsələni deməyən nəsə tovhid əhlidir və bugün əsas onların bəzi şübhələri var ki, ən birinci onların ilk şübhələrindən biri, yəni hansısa bir insana dəvət aparanda ümumiyyətlə bir şey nəzərdə çıxartmaq lazım deyil ki, ümumiyyətlə hansısa bir dəvət ilə bidətin gəlməsi, yəni bu ümumiyyətlə yəni qeyri-İslam qüvvələrinə tamamilə sərf eləyir ki, çünki bu cür fitnə, firqə ümumiyyətlə dəvətin qarşısını alır. Ən birinci o nəzərdən çıxartmaq lazım deyil ki, yəni bu cür qruplaşmanın, bu cür insanların çıxması ümumiyyətlə birinci növbədə yəni dəvətin qarşısını alır və baxımdan da həmən o qruplaşmanın, firqənin insanları qeyri-müsəlmanları deyil, kimi dəvət edirlər? Yəni müsəlmanları. Yəni onlar necə deyirlər, George Bush'dan başlayıb, yəni mescidin imamında qutarlar. Aydındır. Yəni nə barədə? Yəni ki, kafirlə onların əlaqəsi yoxdur. Onlar sırf, yəni İslamda olandana. Yəni gəlib gör biləndə sən ibadə eləsən, gəlib səndən sonra ki, mövqeyi nədir? Filan məsələ. Və bu da həqiqətdə necə deyirlər, Peyğəmbər sallallahu xavacirlə bu haqqında buyurduğu kimi, yəni onlar, yəni əhli kitabı tərk edib, yəni qiblə əhlindən nə edəcəklər? Yəni işləri qiblə əhlindən olacaq. Hansı görürsən ki, onlar Osmanın qanını tökdülər, Əlinin qanını tökdülər, o cür fitnələr, firqələr, qırğınlar apardılar və nəhayət çayın qırağında oturanda, yəni bir qabaqlarına bir meyvə gəlib keçəndə sudan və deyirlər, yox, bunu yemək olmaz, bu deyir orada hansısa Yahudinin ondan halallaşmaq lazımdır. Yəni görürsən ki, hansısa yəni, müsəlmanların qırğında heç uf da demirlər, ancaq necə deyərlər, ancaq gəlib hansısa bir əhli kitabın haqqı haqqında isə, yəni onun haqqının qorunmasını üstün görürlər. Və bunların bugünkü məsələ günümüzdə ən birinci şübhələrindən biri demək olar ki, yəni Azərbaycanda kəsilmiş ətlərin yəni yeyilməməsi barəsində yəni narazılıqlardır. Əvvəla bilmək lazım ki, ümumiyyətlə, hər bir özünü müsəlman iddia eləyən, necə ki, İbn Teymiyyə Rəhməl buyurur ki, əgər insan özündə İslamı izhar eləyirsə, namaz qılması onun üçün yəni canazə qılınır. Və başqa fətavasının başqa cildində isə buyurur ki, İslamı izhar nədir? Lə ilallah Muhammed Rəsul kəlmə şəhadəti. Və bu gün də bu, necə deyərlər, bu məsələni bugünkü halımıza da tətbiq eləmək biraz da çətindir. Biraz da çətindir, çünki görürsən ki, həqiqətən də yəni, eyni vəziyyət deyil. Sadəcə bir şey nəzərdən çıxartmaq lazımdır ki, əgər insan özünü müsəlman iddia eləyirsə, bu heyvana kəsinə bismillah deyirsə, artıq ətin yeyilməsi nədir? Yəni, yemək olar. Çünki Hüseymin Rəhmaldan da, yəni Amerikada ölümündən bir 4 ay əvvəl, yəni Amerikada müalicəyə gedəndə, yəni orada da, yəni Boston şəhərində dərsi olanda, yəni bir saata yaxın dərsi idi və orada sualların içində biri oldu ki, biz deyir, burada deyir, kitab əhlinin, yəni Amerikanların kəsdiyi toyuqdur, ət belə şeylə yeyələr, yoxsa yox və Hüseymin Rəhmallah qayıtdı ki,
Əgər onlar Yahudu və ya da Nasranidirlərsə, onların kəsdikləri heyvanı yemək olar. Əgər onlar, yəni öz şəriətinə uyğun kəsdir deyir, amma onun etiqadına baxılmır, o nə etiqad eləyir. Çünki ki, Allah Subhanahu taala Maidə surəsində buyuruyor ki, "Laqad kafara len qal innallaha thalithu thalatha" deyir. Allah Subhanahu taala artıq Quran-Kərimdə buyuruyor ki, artıq o kəslər kafir oldu kimlər ki, dedi ki, Allah 3 nəfərdən biridir. Və eyni surədə Allah Subhanahu buyuruyor ki, "El-yevme uhille lekum" Allah Subhanahu buyuruyor ki, bu insi əhli kitabın, yəni yeməkləri halal oldu və İbn Abbas bunun təfsirində buyuruyor ki, burada təam sözü diri təbiət adlı, onların kəsdikləri heyvanlardır. Və Şeyx Hüseymin Rəhməllah buyuruyor ki, əgər bu gün də, yəni o hansısa bir kitab əhlinin kəsdiyi, yəni kitab əhli, söhbət edən kitab əhlindən, kitab əhli və düz alimlər bu kitab əhlini də dövlətlərə ayıranda, yəni çoxluğa ayırırlar. Çoxluğa ayırırlar ki, tam ki, məsəl üçün Amerikanın özündə, məsəl üçün sırf kitab əhli deyil, orada başqa millətlər də var, hinduslar da var, filan millətlər var, amma ümumi əhali, yəni kitab əhli olduğundan oraya kitab əhli adı verilir. Və hər hansı bir kitab əhlinin, yəni kəsdiyi, yəni heyvan, əgər kitab əhli kəsibsə, öz şəriətə uyğun kəsib, artıq yəni onun yəni əti yeyilir və onun etiqadına baxılmır ki, bu nə etiqad edir, nə etiqad eləmir və dəlil də, yəni Maidə surəsindən yəni 2 dənə ayələri yəni dəlil gətirir. Və başqa bir sual da verirdilər ki, ya şeyx, bizdə deyir, yəni İslam yolu ilə də kəsilən heyvanlar da var, yəni ki, müsəlmanların kəsdiyi heyvanlar da var. Əgər müsəlmanlar gedib əhli kitabın ətini alsalar, yəni bu heyvanlar ətləri alınmır. Və baxımdan Hüseyin Rəhmədə ki, belə deyir, təhlükə varsa ki, onların kəsili ət alınmırsa və bu alverin getməməsi, onların dükanların bağlanmasına gətirib səbəb olacaqsa, baxımdan onlara qadağan oluna bilər. Oluna bilər ki, bəli, əhli kitabı alma, get öz müsəlmanın ətinə. Bu da haramlıq deyil, sadəcə o müsəlmana zərər olmasın deyə o qadağan oluna bilər. Və bu günlərdə də Azərbaycanda kimsə, yəni La ilahe illallah Muhammed Rasul kəlməsini deyirsə və kəsdiyi heyvanda, yəni bismillah deyirsə artıq, yəni heç bir sorğu sualsız yəni heyvan yeyilə bilər. Əgər o istisna o hallardır ki, əgər sən bilirsən ki, bu insan bu heyvanı yeyib hansısa şirk olan yerlərdə, filan yerlərdə kəsibsə, bu heyvanlar yeyilmir və yaxud da ki, özün başın üstə deyənə gördün ki, Allahın adını deyil, ya Məhəmmədin, ya Əlinin, ya Əli Hüseynin, ya filanın adını çəkib kəssə, bu halda artıq kimi olmaz, çünki artıq sən bunu yəni görmür. Yox, əgər kəsən adamdan soruşanda ki, yəni bismillah demişəm, artıq yəni bu kifayət eləyir. Çünki o zaman Peyğəmbər s.ə.v Mədinəyə hicrət eləndən sonra Ayşə aradan gəldi, dedi, ya Rasulallah, yəni bizə artıq yəni ətlər gətirirlər və biz bilmirik onlar bismillah deyirsə bismillah deməyiblər və Peyğəmbər deyir ki, siz bismillah deyin və sonra Ayşə aradan dedi ki, hum kanu əhdu hədis əhdin fil İslam. Bir onlar, yəni İslamda təzə idilər və bəzi rivayətdə gəlir ki, deyir ki, hum kanu hədis əhdin fil kufr. Yəni onlar, yəni küfrdən yəni təzə çıxanlar idilər və hər bir halda, yəni bu gün də Azərbaycanda da insanlar demək olar ki, İslama yeni addım atırlar. Aydındır, yeni addım atırlar və bu hədisdə, yəni Ayşə rəziyallahu hədisdə, yəni bizə mutabiqdir ki, əgər belə bir hal olsa, yəni hansısa bir müsəlman, la ilahe Muhammed Rasulullah kəlməsi deyən müsəlman o əti bismillah deyib kəssə artıq heç bir yəni maniyə yoxdur. Və onların da atdığı ən bir şübhə budur ki, onlar müsəlman deyil, çünki onlar, yəni necə deyərlər, namaz qılmırlar, filan məsələlər eləmirlər, baxımdan onlar müşriklər, kafirlər, onların ətləri yeyilmir və düzdür, bu zahirən, bu danışıq insana düz gəlir, çünki hamı bilir ki, Azərbaycanda bugün o yəni 100 min, 150 mindən başqa heç bir adam namaz qılmır. Ancaq o eyni zamanda özlərini nə iddia eləyirlər? Yəni müsəlmanlar. Məsələn, baxsa görsək, Hüseymin Rəhməllah, İbn Baz olsun, Fovzan olsun, onların, yəni müasirlərin fitvasını deyirəm, onlar bugün namaz qılmayan hökmünü, yəni kafir görürlər. Ancaq onlar eyni zamanda da, yəni bütün müsəlmanlar yaşayan dövlətləri nə adlandırırlar? Müsəlman dövlətləri. Yəni nəyə əsasən? Əgər onların fetvasına görə, onların qaydalarına görə, əgər namaz qılmayan kafirdirsə, onda Saudiyadan başqa ihtimal bütün dövlətlər kafir dövlətdir. Ancaq onlar bunu istisna edir. Onlar, yəni Amerika ilə Azərbaycanı ayrılırlar. Amerika ilə, necə deyərlər, Pakistanı, Bangladeşi, başqa dövlətlər. Niyə görə? Çünki orada yaşayan insanlar, yəni müsəlmanlardır. Aydındır. Və görürsən ki, bu insanların isə bugünkü halımızda, yəni o cür şübhələr gətirməsi, onlar fitvanı başa düşdükləri kimi tətbiq eləməklərdir. Halbuki, yəni sən gəlib
bir var ki, sən, məsəl üçün, biləsən ki, bu alim bu fitvanı nədən fırladıb, nəyə əsasən gətirib çıxardı, o başqa məsələ, sən artıq o fitvanın mənbəyin bilirsən, məsələnin bilirsən, hansı, necə deyək, qaynaqdan çıxıb, nəyə əsasən çıxıb, bu baxımdan sənə artıq qane olur. Bir də var ki, insan dindən xəbəri yoxdur, usul fiqdən xəbəri yoxdur, necə deyirlər, dinin, şəriətin hədəflərindən xəbəri yoxdur və əlinə bir dənə kitab keçdi, Tovfid kitabı, filan şey eləyən kafir, filan şey kafir, başlayırlar onu tətbiq eləmək, bu da batildir. Aydın, yəni bu da batil. Niyə görə? Çünki fitva başqadır, onun tətbiqi yəni başqadır. Yaxşı, əgər sən deyirsən ki, yəni filan məsələ, bəli, onda sən də yalandan şahid eləsən, sən də qamçılmalıdır. Niyə vırılmır? Deyirsən ki, bura İslam dövləti deyil. Deyirsən, oğrun əli kəsmir, niyə kəsmir? Yox, burada kəsmək olmaz, çünki bura İslam dövləti deyil. Deməli, sən özün istisnalar edirsənsə, sən özün niyə ümumi cəmaatın məsləhətinə görə istisnalar eləmirsən? Sən özün öz şəxsi məqsədə görə Ramazan məsələsində 1-2 günə görə fitnələrə səbəb olursan, cəmaatı parçalama səbəb olursan və niyə görə şəxsi məsələlərində sən o faydalardan istifadə edirsən? Yer gəndə üzvdə qırxırsan, balağıvda uzarsan. Niyə? Sənin şəxsi məqsədin var. Öz islahına görə. Sən öz islahına görə şəriətin Allahın hökmünü tapdalaya bilirsən. Daha doğrusu özə güzəş gelib keçə bilirsənsə, sən ümumi cəmaatların məqsədini niyə görə eləmirsən onu? Aydındır. Və bu da bu baxımdan da birinci şübhələrdən, yəni onların şübhələrin biri, yəni bu ət məsələsidir ki, yəni yemək olmaz və sən də qulaq assan, əgər sən onu qəbul eləsən, yəni sən onu nəyə sən qəbul eləsən, yəni namaz qılmayan əti yeyilməz. Deməli, sən namaz qılmayan artıq nə hesab edəsən? Kafir. Yəni bu məsələni sən qəbul eləsən, sən artıq başqa məsələyə nə edəsən? Yəni yağ bal kimi qəbul edirsən. Və bu məsələdə yəni heç də problem məsələ deyil. Artıq bilmək lazım ki, yəni müasir alimlər olsun, yəni keçmiş alimlər olsun, Peyğəmbərin hədisi var bu barədə və açıq-aşkın dəlillər də var ki, yəni heç bir yəni şək şübhə yoxdur, əgər müsəlman bismillah deyilsə, kəssə artıq onun əti yəni yeməlidir. Və ikinci məsələlərdən biri də onların gətirdiyi məsələlərdən biri də yəni namaz qılmayanı, yəni kafir olma məsələsidir. Acə, yəni bir şey nəzərdən çıxartmaq lazım deyil ki, Peyğəmbər sallallahu bu barədə hədislər var. Yəni biz dəfələrlə deyirik ki, Peyğəmbər buyurur ki, bizimlə onların arasındakı əhd, yəni müqavilə, səd, maniyə namazdır. Kim onu tərk eləsə artıq yəni küfr etmiş olur. Və başqa hədisdə var ki, Peyğəmbər buyurur ki, bizimlə onların arasındakı yəni fərq namazdadır. Yəni bütün bu hədislər nəyi göstərir? Yəni namaz insan qılmalıdır. Namaz qılmayan insan cəhənnəmə düşəcək. Çünki Peyğəmbər Allah Subhanahu Quran-Kərimdə buyurur ki, o zaman ki cəhənnəmlə soruşan məsələyəkum fi sakar qalu ma kunna minel musallin. Onlardan soruşan ki, siz bura vada ilə nə oldu? Niyə görə düşdünüz? Nə deyəcəklər? Biz namaz qılanlardan deyilik. Ancaq bir şey nəzərdən çıxartmaq lazımdır ki, Peyğəmbər buyurur ki, "Əl-əhd ləzi beynə və beynəm əs-salat və mən tərəqə fəqat kəfər." Yəni Peyğəmbər buyurur ki, bizim olan arasındakı əhd namazdır. Kim onu tərk eləsə artıq, yəni kəfara nə deməkdir? Küfr etdi. Yəni orada Peyğəmbər deməli kafir oldu. Və Şeyx Albani rəhməhullah bu hədisi başa salanda və buyurur ki, çoxsu ilə bunu tərcümə edirlər ki, artıq kafir oldu. Kafir deyil, artıq küfr etmiş oldu. Küfr etmiş, aydındır. Yəni bu baxımdan görürsən ki, bu məsələ mühasəli məsələdir və keçmişi olun bugünkü alimlər də bu barədə ixtilaf edirlər və bir şey nəzərdən çıxartmaq lazımdır ki, əgər alimlər ittifaq ediblər ki, əgər kimsə namazı bilə-bilə inkar edərək dərk eləsə, onun kafir olması artıq alimlər heç bir ixtilaf yoxdur. Hamısı ittifaq edir ki, namazı inkar edən hökm nədir? İnkar edən özümü kafirdir. Aydın necə ki, İslamın başqa bir əməllərini inkar etmiş kimi. Ancaq o ki, qaldı ki, namazı səhlənkarlıqdan və ya da ki, bu gün qılacam, sabah qılacam, inşallah qılacam, hansısa səhlənkarlıq ucbatının namazı qılmayanlar barəsində isə demək olar ki, 4 məzhəbdə Əbu Hənifənin məzhəbində, Şafinin, Malikin, Həmbəlin böyük ixtilaflar var və o məzhəbdən, yəni Hənəfiyə görə, Şafiyə görə, Malikiyə görə o insan kafir sayılmır və Həmbəl, İmam Əhməd ibn Həmbəlin məzhəbinə görə Əhməd ibn Həmbəlin o barədə 5 rəyi var və o 5 rəydən birində buyurur ki, o insan yəni kafir, aydındır. Yəni o 4 rəydən birində buyurur ki, o yəni kafirdir. Və bu günlərdə də Azərbaycanda həmən eyni şeydir. Yəni elə insanlar var ki, bəli, namazı inkar edirlər. Yəni nə ki namazı, başqa əməllərdir. Və bu insan aydın məsələdir ki, hökm nədir? Və elə insanlar da ki, ona dəvət edirsən və deyir, inşallah qılacam, işimi dəyişim, filan eləyim, besməkan eləyim və bu insan artıq həmən o səhlənkarlıq ucbatından tərk etmiş insanlar sırasına aiddir və baxımdan da onların kafir olub olması barəsində də artıq yəni alimlər yəni böyük ixtilaflar eləyiblər və 4 məsələnin 3-ündə yəni artıq insan yəni kafir sayılmır. Düzdür.
Bu da onların yəni ikinci şübhələrindən biridir ki, artıq yəni şübhələri gətirirlər ki, yəni namaz qılmayan kafirdir və bu indi Azərbaycan hamısı kafirdir, filan kafirdir, belədir, elədir. Və bu da artıq yəni insan o kasetlərə, disklərə, onların danışıqlarına qulaq asanda harca insana yaxın gəlsin ki, onların dedikləri nədir? Onların dedikləri Quran və Quran ayələri və Peyğəmbər hədisləridir ki, və insanlarla qulaq asana görürsən ki, hardasa yəni şübhəyə düşürlər. Və üçüncü onların şübhələrindən biri də demək olar ki, Allahın hökmünə hökm vermək məsələsi, Allahın hökmünə hökm vermək məsələsidir və daha da dəqiq desə, yəni Maidə surəsindəki ayələrdir ki, və Allah sonra buyurur ki, kim Allahın hökm verməsə onlar kafirlərdir, onlar fasiqlərdir, onlar yəni zalimlərdir və onlar 3 ayə, yəni dalbala gələn ayələrdir ki, və bu baxımdan onlar deyirlər ki, kim Allahın hökm verməzsə və baxımdan onlar bu hökm nəyə aid edirlər? Ən birinci hökm deyən kimi hökm nəyə deyirlər? Yəni hakimlərə. Halbuki burada hökm və mən orada yəhkum orada necə deyərlər sual forması burada hər bir adam aiddir ora. Sən, mən, qazi, hakim, filan, besməkan hər bir kəs buna aiddir və bunu hansı məsələyə görə insan yəni təkcə hakimə aid eləyə bilər. Yəni burada həm hakim, həm sən, həm mən. Yəni elə məsələlər var ki, əgər sənlə mən ümumiyyətlə, hamı deyir ki, bu ayə nazil olması ümumiyyətlə iki yahudilərin arasında olan qıssadır ki, yəni yahudilər yəni gəlirlər Peyğəmbər özlərini mühakimə eləyirlər, Peyğəmbər onlara hakim olur və şək odur ki, əsas səbəbi də yəni iki nəfərin arasında olan mübahisədir. Yəni ki, birbaşa bu götürülür ki, əgər iki nəfərin arasında da tam ki, biri gəlsin səncə ki, filan kəs, bəs bizim aramızda yəni mübahisə olub, gəl sən bunu aydınlaşır. Əvvəla sən əgər onun əhlisənsə, bacarırsansa aydınlaşır, yox, bacarmırsansa sən onu bilənlərə havalə eləməlisən və o bilən əgər orada yəni düzgün hökm verməsə, tam ki, məsəl üçün bilirsə ki, haqq bunundur, bunun hökm versə, bu da artıq orada Allahın hökm vermək kimi. Niyə görə? Çünki şərt deyil orada onun əlini kəsin, qolunu kəsin. Orada haqqla hökm verməsi nədir? Haqqla hökm verməsi artıq yəni Allahın hökm yəni verməməkdir. Və bu günlərdə bu məsələlərdən biri də budur, hansı deyirlər ki, yəni dövlət tağutdur, kafirdir, filan besməkandır və şək yoxdur ki, ümumiyyətlə alimlərin, yəni alimlər bu barədə özlərin geniş ixtilafları var, hansı ki, hökm əgər qoyulmuş hökm olarsa, insan özü hökm qoyarsa və ya ki, ondan əvvəl qoyub gedərsə, onun üzərində hökm eləmək və bütün bu məsələlər çox böyük, yəni ixtilaflı məsələlərdir və artıq müasirlərin bu barədə, yəni konkret olaraq, yəni fətvalar var bu barədə və insanların da, yəni bu gün də həmən o bidət əhlinin də gəlib bu cür metodlarla, bu cür şüarlarla insanları, yəni öz tərəflərinə çəkməsi də səbəblərdən biri odur ki, insanlar həqiqətən də dinlərindən, yəni cahildir. Dinlərindən cahildir. Niyə görə? Əvvəla bir şey nəzərində saxlayın ki, biz bugün, yəni dəvət səviyyəsini yaşayırıq. Biz bugün Azərbaycan elə bir halda, Azərbaycan kimi başqa dövlətlər də var ki, bunlar bugün yalnız yəni dəvət yəni prosesində yaşayırlar ki, insanları yəni zülmətdən nura çıxım, aydındır. Və bugün də yəni sənin, mənim əsas borcum insanlara haqqı çatdırmaq. Necə ki, məsəl üçün hamımız dəvətçi, yəni hər bir kəs İslam'a gələn insan bugün artıq dəvətçidir. Hamısı dəvət üstündə can yandırmalıdır, istər evində, eşiyində, anası, bacısı, atası, qardaşı, yoldaşı, oğlu, uşağı hamısı bu barədə yəni dəvət aparmalıdır və hər bir kəs də yəni burada dəvətçidir. Və bugün də bizim əsas hədəfimiz də yəni insanlara yəni başa salmadır. Əgər tam ki İslamın ən birinci hədəfi İslam'a dəvətdən ötər hökmün hakimiyyət ələ almaq isə, yəni Peyğəmbər s.ə.v Məkkədə təklif eləmədilər. Peyğəmbər qəbul ediyorsa yüz döndərdi. Əgər Peyğəmbər s.ə.v-in istəyi dərhal hakimiyyət olsaydı, Peyğəmbər dərhal hakimiyyəti qəbul edərdi, sonra dəvət elədi. Ancaq Peyğəmbər s.ə.v dəvəti o cür aparması bizim üçün ibrət idi. Və bugün də əgər Azərbaycan tutam ki, prezident rəhbər yesəcək, bəli, olsun İslam dövləti. İslam dövləti kim qanunlar kimə tətbiq olunmalıdır? Belə çıxır ki, bütün namaz qılmayanların başı kəsilməlidir, oğulların əlləri kəsilməlidir, zinakarlar daşlamalıdır. Onda Azərbaycanda adam qalmaz ki. Azərbaycanda adam qalmaz. Yəni, o cür səviyyə gətirib çıxarmaqdan ötəri də bugün Azərbaycan dəvət lazımdır. Hər bir kəs, yəni insanlar haqqı bildiyi qədər haqqı başa çatdırmalıdır ki, insanları zülmətdən, yəni nura çıxarsın. Və bugün də bu məsələlər
demək olar ki, yəni o şübhələrdən, ən böyük şübhələrdən biri də budur ki, artıq görürsən ki, deyirlər ki, açıq-aşkar tağutdur, bəs filandır, bəs besməkandır, sən ona itaat edirsən, qulaq alsan, söncə. Əslində, qardaş, heç kim bugün ibadət edən hələ heç kimi tağutun sözünü qəbul eləmir. Yəni, tağut sənə gəldi ki, namaz qılma, sən yox, qılmır, ha? Yəni, sənə nə maniyəsi var? Düzdür, sən özün bəzi hallarda onların qoyduqları qanunu qəbul edirsən. İstər yol işarə qaydalar olsun, pasport rejimi olsun, yəni başqa məsələ olsun, özün onu qəbul edirsən. Və bu da ondan irəli gəlir ki, sənin şəxsi məsləhətini ötəri, məsləhətin, yəni özünün islahının məsləhətini ötəri, sən onları qəbul etsən. Niyə görə? Hətta özün islahatını həyata keçsin, özün məsləhət, özünün xeyri üçün, aydındır. Və bu gün də insanları, yəni o səviyyə çatdırmadan ötəri, yəni bu gün insanlarda yalnız yəni haqqı, yəni başa salmaq, dəvət etmək lazım. Ancaq birinci hakimiyyəti alıb sonra dəvət etmək isə, yəni bu İslamın yəni mənhəci deyil, bu ümumiyyətlə, yəni İxvan Müslümin, yəni Həsən Əlbanlanın yəni qoyduğu, yəni təriqətdir ki, onların getdikləri metoddur ki, dəvət ən birinci yəni yuxarıdan başlamalıdır və sonra isə aşağıdan. Və ona görə görürsən ki, o cür insanların, yəni dəvəti demək olar ki, adi insanların deyil, onların əsas dəvəti tamam sırf, yəni siyasətə qarışmaqdır. Yəni deputatlıqda, orada, dumada, orada, burada yer olsun, kök salsınlar. Əsas hədəfdir nədir? Hakimiyyət. Yəni bunların bu metodda, yəni İslam metodundan ziddir. Çünki Peyğəmbər mənhəci, sələflərin mənhəci, dəvətdən mənhəciləri demək olar ki, yəni dəvət, onların məsələlərin dəvətdir. Və həmçində onların yəni şübhələrindən biri də, yəni misallar çəkirlər ki, yəni Həbəşin misalıdır ki, sonra Yusuf əleyhissalamın misalıdır ki, və görürsən ki, Həbəşin barəsində isə deyirlər ki, güya Həbəşi o ayədən əvvəl olub və yaxud da ki, sonra olub və yaxud da necə olub və hər bir halda o insan, yəni Həbəşin kralı müsəlman idi, çünki o öləndən sonra Peyğəmbər buyurdu ki, gəlin, yəni qardaşın cənazə qılaq və əgər sən desən ki, yox, o belənci idi, o belənci idi, artıq yəni heç yöndərmə yeri də yoxdur, onu yönəltmə yeri də yoxdur, çünki o insan yəni hakim idi və o da öz hakimiyyətində yəni şək yoxdur ki, yəni özlərinin yəni qanunu qəbul edir, öz qanunları yəni rəayət eləyirdi, yəni onları tətbiq eləyirdi və əgər kimsə desə ki, yox, nə olsun o Tövratla hökm edir, çünki Tövratda da Allahın hökmü var idi, çünki Allah sən buyurur ki, necə onlar sən yəni mühakiməyə gələr ki, onların kitablarında haqlar var, hökmlər var, qoy onlarla hökm versinlər. Aydın məsələdir ki, əgər insan yəni İslama gələndən sonra avtomatik hansı hökm verməlidir? Yəni İslam hökmləri. Ancaq o insan hansı hökmlə hökm verdi? Yəni Qurandan olmayan hökmdən, aydındır. Və baxmayaraq ki, belə bir halda yaşamağına baxmayaraq və belə bir hakimiyyətdə hökmlərine baxmayaraq, yenə Peyğəmbər onun üçün nə dedi? Yəni dedi ki, gəlin, yəni qardaşım üçün yəni cənazə qılaq. Və bu cür məsələlər də görürsən ki, bundan da sonra da yəni böyük yəni şübhələr də var ki, xırda şübhələr var ki, görürsən ki, məsəl üçün bu məscid əhlinə yəni murciə demələri və hətta ki, demək ki, onlar yəni cəhmiyələrdir və bu da insanın ümumiyyətlə əqidəsini yəni bilməməkdən irəli gəlir. Yəni kimsə əgər necə deyərlər, bugünkü yəni ixvanlardan olan, xavaricdən olan, yəni böylənin olanlar da yəni Şeyx Albani kimi alimə də yəni murciə edirlər və Useymin Rəhməllahdan gəlib soruşanda ki, çünki Useymin Rəhməllah müasirlərdən, yəni böyük alimlərdən biridir ki, hansı ki deyir ki, yəni namazı səhnəkanı tərk eləməyən, yəni kafir deyil və Şeyx Albani də buna özünün gücü, yəni dəlilləri var və bu baxımdan da təkfirçilər və hətta ki, başqa firqənin adamları deyirlər ki, Şeyx Albani yəni murciədir və Useymindən gəlib soruşanda ki, Şeyx Albani murciədir və Useymin Rəhməllah qəşəng söz dedi ki, yəni o kim ki Şeyx Albani murciə deyir, gəlir o Şeyx Albani tanımır, elə ki murciə nədir onu bilmir, yəni murciənin nə olduğunu bilmir və həmçinin gəlib Şeyx Albani Useymindən soruşanda ki, o necə adamdır və Useymin Rəhməllah yəni gözləri dolur və deyir ki, yəni onu bizdən yox, yəni bizi ondan soruşmaq lazımdır. Yəni bizi Şeyx Albani'dən soruşmaq lazım. Yəni biz necə adamdır və şərh yoxdur ki, yəni Şeyx Albani yəni Useymindən, Yunbazdan, Fovzandan fərqli, yəni xüsusiyyəti ondaydı ki, yəni Şeyx Albani demək olar ki, bir neçə yəni müsəlman, yəni dövlətlərində olmuş. İstər Albaniya olsun, Yardaniya olsun, Suriyanın özü olsun, bir neçə dövlətdə də olmuşu və şək yox ki, baxımdan da o, yəni müsəlmanların hallarını görmüş müsəlmanlar, yəni hansı hallardaydı və baxımdan da görürsən ki, bəzi fitvalar var ki, yəni Şeyx Albani fitvaları, yəni o biri, yəni onun müasirlərinin, müasir alimlərin fitvasından fərqlidir və
bu baxımdan da görürsən ki, onlar bugün də, yəni meçidə deyirlər ki, meçidə murzələr yığışır və yaxud da meçidin əhlinə, yəni kafir sayılır, neynirlər və görürsən ki, və bunlar da həqiqətdə özlərinin, yəni əqidə, yəni nə olduğunu bilmirlər və yaxud da ki, əqidənin hansı anlayışı olsa da, görürsən ki, murzə nədir və yaxud da ki, cəhmi nədir, onları araşdıra bilmirlər. Çünki nəyə görə? Çünki bu danışanlar özləri elementar ərəb dilini, yəni üzrdən oxumayan, bacarmayan bir insanlardır. Aydındır. Və görürsən ki, tələffüzlərində, yəni Allah Subhanahu taalaya aid olmayan sifətləri demək və yaxud da ki, danışığın nə danışırsa onu fikir verməmək, bu həqiqətdə insan necə də Peyğəmbər buyurur ki, insan var ki, yəni danışığına fikir vermir və bir söz onu, yəni cəhənnəmin 70 il cəhənnəmin yəni dibinə aparıb çıxarır. Və görürsən ki, insan danışanda və görəndə ki, yox bunun qulaq asanlar var, dalına gedənlər var və artıq yəni danışığına hədd qoymur və elə bir sözlər işlənir ki, həqiqətdə isə yəni Quran və sünnəyə zid, necə deyirlər, danışıqlardır. İstər əsma sifət baxma olsun, istər başqa bölmələrdən olsun. Və həmçində onları, yəni şübhələrindən biri də, ümumiyyətlə, yəni bu günlərdə, yəni cümə namazının, yəni qılınmamalıdır. Daha doğrusu, yəni Azərbaycan kimi dövlətlərdə cümə namazının qılınması çünki, yəni onlar buranı Darul Küfr adlandırılır və ispat deyirlər ki, yəni Darul Küfrdə namaz qılınmaz və dəlil də gətirirlər ki, Peyğəmbər s.ə.v ümumiyyətlə, necə deyərlər, Məkkədə yəni cəmaat namazı qılmayıb və sadəcə Mədinəyə gələndən qılıb və əvvəla, yəni Mədinənin özü, əgər tam ki ispat eləsək ki, Məkkə Darul Küfr idi, aydın məsələ Darul Küfr idi və Mədinənin də Peyğəmbər s.ə.v gəlməmişdən qabaq da Darul İslam da deyildi. Mədinə Peyğəmbər gəlməmişdən qabaq da Darul İslam deyildi. Yəni Mədinə Peyğəmbər s.ə.v gəlməmişdən qabaq yəni Darul Əmin idi. Darul Əmin yəni Əmrəman şəhəri idi, hansı ki o şəhərdə də sahabilər məsciddə də necə deyərlər cümələr də qılırdılar. Aydındır. Yəni sonra isə yəni bu da onlar bu dəlilləri gətirirlər ki, yəni Peyğəmbər s.ə.v Mədinədə yəni qılmamışdı, Məkkədə qılmamışdı, Mədinəyə gələndən sonra qılmışdı. Və şək yoxdur ki, Peyğəmbər s.ə.v Mədinəyə ilk gələndən Mədinə hələ İslam dövləti kimi də, yəni necə deyərlər, hələ bərqərar olmamışdı. Və Peyğəmbər s.ə.v Qubanı tikməsi, ondan sonra Peyğəmbər öz məscidini tikməsi və bu da o demək deyildi, onlar Darul İslam'da idilər. Çünki o vaxtda onlar ətraflarında olan, yəni kafirlərdən çəkinirlər, qorxurlar və hər bir halda Mədinə o vaxtda Darul İslam deyildi. Mədinə də o vaxtı, ona görə görürsən ki, Peyğəmbər Mədinəyə gələn sonra Mədinənin adını Darul İslam, Mədinənin adını qoydular Mədinə-tü Rasulullah, Peyğəmbərin şəhəri. Aydın, çünki ondan əvvəl Mədinə adı Yəsrib şəhəri idi. Və görürsən ki, Peyğəmbər gələndən sonra da, yəni Quba məscidinin tikməsi, Peyğəmbər öz məscidinin tikməsi və bu da hələ də İslam dövləti deyil, amma yenə də onlar yəni cümələri qılırlar. Sadəcə İslam dövlətinin orada yəni izhar olması, bərqərar olması, yayılması ən birinci Bədir yəni döyüşün olur. Bədir döyüşündən sonra olur ki, artıq yəni Mədinənin ətrafında olan yəni Yahudi tayfalar, 3 dənə Yahudi tayfalar var idi ki, Bənu Qeynuqa, Bənu Qureydə tayfalar var idi ki, onlar artıq onlar da yəni Mədinə cəmaatına yəni təhlükə yaradılar və hər bir halda hələ də onlar Bədirə qədər hələ də yəni özlərinin yəni güclü olmaqlarını izhar eləməmişlər. Sadəcə Bədirdən sonra artıq yəni ətraf qəbilələr demək olar ki artıq yəni müsəlmanların gücünə şahid olurlar və başladılar yəni onlardan yəni çəkinməyə. Və onların şübhələrindən biri də budur ki, ümumiyyətlə yəni Azərbaycanda necə deyərlər cümə namazı qılınmaz. Və görürsən ki, cümə namazına adamların az gəlməsinə də onlar yəni həmd edirlər ki, Allah həmd olsun, yəni məsciddə, yəni cüməyə adamlar az gedir. Və şək yoxdur ki, yəni bu ümumiyyətlə yəni dəvət istəyən adam, yəni Allahın hökmünün bərqə olmasını istəyən adam belə şey necə həmd eləyə bilər? İnsan necə həmd eləyə bilər ki, həmd olsun Allaha ki, yəni bu cüməyə gedənlərin yəni sayıdır. Və görürsən ki, bunun həqiqi məqsədi nədir? Ümumiyyətlə insanlarını parçalamaq, yəni məsciddən insanları uzaqlaşdırmaq. Və bugün necə ola bilər ki, sən deyirsən ki, cümə vacib deyil, sən boyun saqqal saxlayırsan, yoldaşın hicab taxır, niqab taxır, ondan sonra başqa sünnələri yerinə yetirirsən, həccə gedirsən, oruç tutsan, zəkat verirsən, ürəyin istəyən haqqı danışsın və necə ola bilər bu burada cümə qılınmasın? Yəni, hər bir şey tətbiq eləyə bilirsən və sən mani eləyən nədir ki?
Məkkədə Peyğəmbər sahabiləri imkan tapmırdılar Məkkədə namaz qılma, onu görə qılmırlar. Və Ömər radiyallahu İslam'a gələndən sonra imkan oldu, neynədilər? Onlar onu qıldılar. Yəni, insan əgər hansısa bir yerdə nəyi bacarırsa, gücü nəyəsə neynəməlidir, əməl eləməlidir. Əgər sən desən ki, bugün, yəni, İslam dövlətinin Saudiyadan başqa heç yerdə cümə namazı qılınmasın, bu o deməkdir ki, bugün, yəni, oradan başqa heç yerdə müsəlmanlar yığılmasın. Halbuki cüməyə yığılışmaq müsəlmanların birliyidir. Müsəlmanların müsəlmanın bir-birinə dayaqlarıdır. Yəni, hər də müsəlmanlar cüməyə gələndə ola bilər, elə insanlar var, elə qardaşlar var ki, yəni, qıraqlarda yaşayırlar, yəni, öz yaşayış yerində təkdir və sıxıntılar keçirir ki, mən təkəm, heç kim namaz qılmır. Və o cüməyə gəlmən artıq, yəni, özündə əzəmət tapır, iradə tapır, özündə qüvvət tapır, yəni, həvəs tapır ki, əlhəmdülillah, yəni, mən tək deyiləm. Yəni, bu müsəlmanların birlikləri budur. Yəni, cümə müsəlmanların birlikləridir. Elə insanlar var ki, yəni, işdən, gücdən baş aça bilmir. Yəni, eşitdiyi haqq yalnız, yəni, cümədən cüməyədir. Və sən Allah həmd edirsən ki, əlhəmdülillah ki, yəni, bugün yəni, insanlar cüməyə getirmirlər. Bu da həqiqətdə görürsən ki, insanların həmən o danışıqları aparanların görürsən ki, yəni, əməllərinin, yəni, Allahın yəni, rizasına olmamasını yəni, göstərir və ümumiyyətlə şübhələr çoxdur, elə şübhələr var ki, görürsən ki, xırda şübhələrdir və bu dediyimiz şübhələr tam çatdıra bilməsək də, yəni gücümüz çatan qədər çatdırdıq ki, yəni insanlar bilsin, yəni belə bir şübhələrdir ki, görürsən ki, insanları azdırırlar və özlərinə tovhid necə, özünə deyir ki, mən tovhid əhliyəm və tovhiddən danışan deyir ki, mən bu əsma sifətdən zəhləm gedir, xoşum gəlmir və başqa şey, yəni insan özü necə, yəni tovhidi aid elə bilər. Və həqiqətdə onların tovhid əhli məsələsi, yəni bir məsələnin üzərində cəmləşir, o da ki, yəni Allahın hökmünə hökm vermə məsələsi aydındır. Yəni onların bütün tovhidlər nədir? Bu məsələdir və onlara qulasan insanlar da deyir ki, görürsən ki, doğrudan da Mehdi İmamı bu məsələlərdən danışmır, amma bunlar danışır, deməli bunlar haqdırlar və yadda saxlayın ki, hər bir şeyi demək, o demək deyil, o haqdır. Elə məsələlər var deyil, pensam onu demirdi. Münafiqlərin adlarını hər adama demir, bir nəfərə demişdi. Əbu Bəkir demədi, Ömərə demədi. Peyğəmbər bəzi əməllər var, tərk eləmişdi. Məkkəndə qapı açılması. Peyğəmbər deyir ki, Ayşə deyir ki, əgər sənin qövmün İslamda təzə olmasaydı, yəni mən Məkkədən o bir tərəfindən bir qapı açardım ki, buradan girib yəni oradan çıxsınlar. Niyə tərk elədi onu? İnsanların təzə olmasına görə. Peyğəmbər buyurdu ki, əgər misvaq hər çətin olmasaydı, mən hər dəstəmada bir vaxta gəlib hər namazda insanlara vacib edib. Niyə onu tərk elədi? İnsanlara çətin olmasın deyə. Və görürsən ki, Əbu Hüreyrə radiyallahu anh elə fitnələr var idi ki, yəni 60-cı illərin fitnələri barəsində yəni hədislər bilirdi, ancaq Əbu Hüreyrə onları demədi. Sadəcə Əbu Hüreyrə həmişə Allah dua edir ki, Allahımma məni 60-cı ilə çatdır, məni 60-cı ilə çatdır. 60-cı il ümumiyyətlə Yecidin hakimiyyətə gəlmə ili idi və həqiqətən çox böyük fitnələr oldu və Əbu Hüreyrə də artıq o ilə çatmır. 59-cu hicrətin 59-cu ildə yəni dünyasını dəyişdi. Və görürsən ki, çox məsələlər var ki, yəni onların danışılmaması barəsində də hikmət var. Hansı ki, məsəl üçün, Şeyx Albani yəni, müasir məsələlərdən biri, məsəl üçün, niqabın vacib olması məsələsini açıq, aşkar sübut elədi və bu ailə kitablar da əzələdilər də elədi və Şeyx Abbaddan sorsan, Şeyx Abbad dedi ki, yəni Alban dediyi haqq olsa da, ancaq Alban o məsələni yəni, genişləndirməsə daha yaxşı olar. Çünki deyir, bugün deyir, yəni Saudiyyənin özündə elə qadınlar var ki, bir moment axtarırlar ki, hansı alim nəsə desin ki, onu tərk eləsinə, desinə ki, Albani deyir. Görürsən ki, baxmaya dediyi haqq olsa da, amma onun saxlanması nədir? O hikməti ondan da böyüdür. Və elə məsələ var ki, görürsən ki, məsəl üçün Peyğəmbər s.ə.v bir sualı 2-3 dənə cavab verir. Biri gəldi, ya Rasul, ən yaxşı əməl hansıdır? Deyir, namaz, vaxtına qılınamaz. Biri deyir, ən yaxşı əməl hansıdır? Deyir, Allah yoluna cəhət. Biri deyir, ya Rasul, hansı əməl əfsəldir? Deyir ki, birul valideyn, valideynə yaxşı eləmək. Və görürsən ki, eyni sual neçə dənə cavab verir? 3 dənə cavab. Və bu gün də həmən bir vəziyyətdir. İnsanlar fitva verilir, insanın öz halına baxaraq. Yəni, ola bilər, bir sualı qarşı sənə bu cür verilə bilər. Çünki bugün görürsən ki, elə insan var gəldir ki, namazla hökm nədir? Bilirsən o insanın nə adamdır, hansı fitnələr, şübhələr düşüb. Ola bilər, ona başqa cür cavab verəsən, xırdalayəsən, ona başqa cür başlayırsan. Ancaq elə insan var, artıq görürsən ki, elm əhəldir, başa düşür məsələləri yerinə qoya bilir. Yəni, bu gün məsələ nə yerdədir? Bu gün məsələ o yerdədir ki, yəni kimsə, görürsən ki, dinin üsullarından, qaydalarından xəbəri olmayan insanlar, görürsən ki, yəni 5 dənə, məsəl üçün nəyə bənzir onların məsələ? Bir fitvanı verirlər və son cahillikdən də o da.
Yəni bilməməkdəndir. Sonra üstünə müəyyən müddət keçəndən sonra, yəni elmə qədəm qoyandan, oxuyandan usulları, qaydaları öyrənən sonra baxır görür ki, mən bunu vaxtında səhv itib vermişəm. Necə? Məsəl üçün, bugün görürsən tam ki, dördümüzün də yan bayan ağac əkmişik, məsəl üçün, və ağaclar, məsələn, üzüm ağacı, hamısı dolaşır bir-birinə. Və mən öz ağacımın üstündən üzüm yiyirəm, deyirəm, mənim ağacım, çünki mənim ağacımın altındadır. Sən də öz ağacın, amma araşdıranda görürsən ki, mən yediyim üzüm mənim deyil, sənin də deyil, o dördüncü adamıdır. Sadəcə oradan fırlanıb gəlib o bir tərəfə. Bu məsələlər də beləncə məsələlərdir. Və görürsən ki, sən çaşıb nəsə bir fitva verirsən, bir səhv söz deyirsən, bir rəy deyirsən, amma araşdıranda görürsən ki, nə olsun o sənin günüvə aiddir. Amma məsələ buna aiddir yoxdur. O məsələ tamam bir başqa məsələlərin qoludur. Yəni, bu da nəyə qayıdır? O danışan insanın usulu, qaydanı, xüsusən də dəvətin fikrin bilməsi. Yəni, dəvətin fikri var, dəvəti bilməyə lazım ki, dəvətin hədəfi nədir, məqsədi nədir, İslamın özünün hədəfi, İslam məqsədi nədir? Bu məsələlər bilməyənlər, görürsən ki, səhv fitva verirlər, səhv bir rəydə dayanırlar və dalınca gedir və sonra oxuyub öyrənən sonra başa düşür ki, mən filan məsələni səhv eləmişəm, məsələ belə olmadı, məsələ belə olmalıdır. Və əgər bugün hamımız işimizi, dəvətimizi açsaq, oturaq, araşdıraq ki, bu məsələ belədir, bu məsələ belədir, daimən qırğında olaq, mübahisədə olaq, bəs insanları kim dəvət eləyəcək? Əgər bugün, yəni, əgər dəvət də 5-10 il əvvəl dəvət də bugün təkfir dəvəti ilə başlasaydı, şeylər ki, namaz qılmayan kafirdir, o beləncədir, bugün bu adamlar hidayət olardı, olunmazdılar. Hamımıza belə baxsan 5-10 il namaz qılırıq. Və bu dəvətin əsli, yəni haqla qoyduğuna, Peyğəmbər metodla qoyduğuna görə də dəvət bugün bu səviyyəyə gəlir. Hansı Peyğəmbər sallallahu da ən birinci dəvət dəvətini eləyəndə heç 3 il ərzində 40 nəfər hidayət olmamışdı. Ancaq Peyğəmbər öləndə isə artıq Məkkədə, yəni təxminən 23 ildən sonra Peyğəmbərin ətrafında, yəni Məkkədə 100 mindən yuxarı sahabə var idi. Yəni İbn Həcər gətirir Peyğəmbərin vida həccində, yəni 100 minə yaxın yəni sahabə var idi. Yəni gör, yəni dəvət odur. Əgər Peyğəmbər sallallahu ilk vaxtlarında münafiqləri qırsaydı, münafiqləri baltalasaydı, onu beləsəydi, bunu beləsəydi, o deyil o da dəvət yəni qabağa getməzdi. Ancaq Peyğəmbər çox məsələlər var idi. Münafiqlər niyə eləmirsən? Deyirlər ki, Məhəmməd belə elədi. Niyə eləmirsən? Deyirlər belə elədi. Yəni düzdür, o vaxtı demək olar ki, bəli, Quran tam deyildi, Quran hissəsi nazil olurdu. Ancaq bu indi həmən də eyni haldır. Əgər kimsə gəlib sənə, məsəl üçün, görürsən ki, dəvət olunacaq insandır, gəlib sənlə ona dəvət eləyəndə, əgər sən ona desən ki, araq olmaz, zina olmaz, siqaret olmaz, tiryək olmaz, bu olmaz, baxacaq, deyəcək, düz o cahil, İslamda təzdiq, buna heç nə olmaz və ya, aydındır. Və ona görə görürsən ki, insandır, hansı günahları tərk ilə bilmirsə, biz ona demirik ki, yox, sən namaz qılma, get tövbə elə, hamısını tərgiz qutar sonra gəl. Bəli, deyir, insan tövbə eləməlidir, tərgiz ilə, bazar ilə, amma o səni namazı qılmamağa vadar eləməli deyil. Yəni, sən zinakarsan deyə, mən namaz qılmıram deməli deyilsən. Sən günahdan tövbən, günahdan çəkinməlisən və eyni zamanda sən namazda başlamalısan. Namazdan da yəni üz döndərməli deyilsən. Çünki Allah sən buyuruyor ki, İnnə salətə tənhənil fəşəl münkər. Bir həqiqətən namaz insanları pis və münkər işlərdən yəni təmizlər. O bugün dəvətin də metodu elədir. Ayşə rədən buyuruyor ki, əgər ərəblər araq birdən-birə nazil olsaydı, ərəblər deyərdi, vallahi biz arağı tərk eləmərik. Deyir, əgər zinanı Allah Subhanahu birdən-birə haram eləsəydi, ərəblər nə deyərdi? Vallahi biz onu tərgizmərik. Yəni, niyə görə? Çünki insanlar da bugün elə bir haldadır. Yəni, insanlar da elə bir haldadır ki, çox insanlar dəvət etsən, görürsən, o nəsə tutub saxlayır. Və araşdırırsan, görürsən ki, hansı bir harama qurşanıb və sonra başa salmalısan ki, bəli, sən namazı qıl, inşallah təqiz edirsən, belə olacaq, amma sən ona denən ki, yox, sən namaz qılmanın düzü, namazın qəbul deyil, sən filan şeysən. Halbuki bugün də, məsəl üçün, namaz qılanların, yəni 70%-nə, 60%-nə, yəni əqdədən suallar versən, görürsən ki, çox adam bilmir. Yəni, çox adam qafildir, cahildir, yəni dindən bilmir. Hətta namaz da qılsa da belə, bəzi məsələ görürsən ki, çox böyük məsələdə yəni xata eləyirlər, aydındır. Neçə illər namaz qılanlar var ki, görürsən ki, yəni səhv səcdəsini yəni yerini eləyə bilir, hansı yerdə eləməyə lazım, hansı yerdə eləməyə lazım deyil. Neçə il namaz qılanlar var ki, ərəb hərflərini hələ öyrənib qutarmayıblar.
Yəni Quran, yəni öz kitabı olan Quranı oxuya bilir. Niyə görə? Çünki başları işlə, güclə alladılar, tənbəllikdən, zəifçilikdən və biz də gələ əgər desək ki, yox, filan kəslər beləncidir, desək ki, yox, saqqalı olmayan bundandır, saqqalı olmayan beləncidir, o beləncidir. Yəni bu da dəvət düzdür. Niyə görə? Çünki dəvətə daimən yumuşaqlı, mülami lazımdır ki, yəni dəvət olunanın özünə cəlb eləyəsən. Hansı ki, o zaman Allah Subhanahu taala da Musa ilə Harun da Firon üzərinə göndərəndə dedi: "İzhəbə ilə Firon fəqul lə qawlan leyna, lə'allə yetədəkkəru və yaxşı." Dedi: "Gedin Firon ona mülayim, xoş sözlə deyin ki, bəlkə o xatırlayıb, yəni Allahdan qorxsun. Bəlkə o. Yəni nə hansı sözlər dedin, hə? Hansı ki Firon necə adam idi? Yer kürəsində özünə, yəni Allahlığı iddia edirdi. Yəni özünü yer kürəsində idarə etdiyini elan edirdi. Ancaq yenə də Allah nə deyir? Fəqul lə qawlan leyna, ona mülayim sözlər deyin. O zaman İmam Şəbi, yəni tabinlərdən gəlib Həccəcə, zalim Həccəcə rədlər eləyəndə sən beləsən, qışqırırsan, ey Həccəc, belə. Həccəc ona qayıtdı ki, ey Şəbi, nə sən deyir, Musa ilə Harun döyürsən, nədir ki, mən deyir, mən də deyir, Firon deyiləm. Hansı ki, Allah Subhanahu taala Firon üzərinə göndərəndə onlar dedi ki, mülayim sözdürən. Mən Firon səviyyəsində deyiləm, sən mən öz yəni bu səviyyə deyirsən, bu da onu göstərir ki, insan daima dəvətində, yəni rifqli, mülayimli olmalıdır. Çünki Allah sən buyuruyor ki, "Udu ilə səbili rabbike bil hikməti və mu'udətil həsənə." Öz Rəbbin yoluna hikmətlə və muizə ilə, yəni dəvət elə. Və hikmət nə deməkdir? Hikmət bəli, elə qardaş var ki, sən bilirsən imanlıdır, səviyyəsi nədir? Sən onu inkar edən zaman şiddətli deyə bilərsən. Necə ki Peyğəmbər sallallahu Muaz ibn Cəbəl demək, "Ya Muaz, əfəttan əntə, sən fitnəkarsanmı?" Və hikmət də budur. Hikmət odur ki, hər məsələni öz yerli yerində qoya bilərsən. O cür insana, o cür inkar olunmalıdır və bədəvi kimi, mehcidə boğul eləyən kimi də o cür inkar olunmalıdır. Və bu gün insanlar öz danışıqlarını, müxatiblərin, yəni xitab eləyirlər, insanların arasında fərq qoyulmalılar. Çünki əlir adam bilir ki, hər insan öz başa düşdüyü səviyyədə danışmaq lazımdır. Sən bu gün, məsəl üçün, İslamda zəif olanla, əgər sən ona birdən onun xatalarını inkar etsən, belə etsən, o səndən də üz döndərər. Düzdür, sən Allahın əlindədir, hidayət Allahın əlindədir, amma sən o hikmətlərdən istifadə eləməlisən, dəvətin metodlarını istifadə eləməlisən. Aydındır, misallar çəkməklə, başa salmaqla, dəlillər gətirməklə, əgər biz bugün götürək, dəvədə şiddətli eləsək, Peyğəmbər öz dəvədən şiddətli eləsəydi, yəni sahabələrin, o Peyğəmbər vaxtında olan müşriklərin günahlarını, onları, bunları inkar eləsəydi, birdən-birə Peyğəmbər nədən başladı onlara? Şirkdən və yaxud da ki, küfürdən, onları oradan şirkdən çıxarsın. Çünki elə bir haldadır və bugün də Azərbaycanda elə bir haldır. Yəni şirk, küfür qalıb bir yanda və insanlar başlayırlar özlərinin, yəni şəxsi, yəni məqsədlərindən ötəri danışmaq, yəni hökm Allahın hökmüdür falan. Aydın məsələdir, zülm olunursan, falan olunur. Və biz keçən dərsə də, yəni bir hədis dedik ki, və sonra bazılardan biri sual yazdı ki, bəs dəlil nədir ona? Çünki Peyğəmbər hədisi var ki, Peyğəmbər buyurur ki, məndən sonra siz yəni çox böyük hallar görəcəksiniz və imamlar olacaq, yəni rəhbərlər olacaq ki, onlardan pis şeylər görəcəksiniz, inkar edici şeylər görəcəksiniz və sonra sahabə deyir, ya Rasul, onların qılıncla mı davranar? Peyğəmbər deyir ki, lə İdə raytum kufran buhan, deyir ki, yox, əgər onlarda yəni açıq küfür görsəz və indəkum minallah burhan və sizdə Allahda yəni bu barədə yəni bürhan var. Və bu hədisi yəni keçən də deyəndə yəni bəzilər düz başa düşmədi. Yəni hədis necə var? Yəni Buxari, Müslim yəni səhih hədisidir ki, Peyğəmbər buyurur ki, yəni sizdən sonra yəni hakimlər olacaq ki, yəni siz onlara, yəni onlardan pisliklər görəcəksiniz, yəni inkar edici şeylər görəcəksiniz və sahabə deyir, ya Rasulullah, biz onlara qarşı çıxaqmı? Yəni qılınc qaldıraqmı onlara qarşı? Peyğəmbər dedi ki, yox. Yox. O zaman ki, nə zaman ki, əgər siz yəni onlardan açıq-aşkar küfür görsəz, yəni Peyğəmbər deyir ki, görsəz, yəni görmək şərti bir də açıq-aşkar. Yəni açıq-aşkar deyir ki, şübhəli olmalı deyil. Şübhəli olmalı deyil ki, bir məsələdə alimlər ixtilaf edibsə, o yəni açıq-aşkar demək deyil. Və də kimdir sənə deyib, gəlib deyirsə, bu görmək deyil. Və həmçinin Peyğəmbər buyurur ki, və sizdə Allahdan bu barədə yəni açıq bürhan var. Yəni açıq-aşkar sizə bu barədə dəlillər var. Və bu günlərdə danışıqlar hamısı nədir? Heç bir dəlil əsassızdır. Yəni heç birinin görmədiyi, eşitmədiyi, açıq-aşkar olmayan, şübhəli şeylər, qaranı qalan şeylər və bu cürdə görürsən ki, yəni insanlar şübhə salırlar və inşallah yəni mövzu çoxdur və Allah Subhanahu bizi inşallah eşitib faydalanacaq.